Mən Alayev Vahid Vaqif oğlu Lənkəran sakini 1976-cı ildə azad olmuşam. 2014-cü ilə kimi ticarətlə məşğul olmuşam. 2014-cü ildə biraz vəziyyət maddi cəhətdə pisləşəndən sonra vəziyyətim pisləşib atam Alayev Vaqif Lətif oğlu mənə zəng vuraraq bildirib ki gəl bizə, gelmişəm onlara, deyib, nə olur, nə məsələdir, dərdindən demişəm ki, belənsin, yəni vəziyyətim pisləşib, müfrizləşmişəm, imkanım yoxdur işləməyə, pula ehtiyacım var. Nə qədər pula ehtiyacım var, soruşanda, demişəm 5000 manat. Deyib, məndə manat deyil, dollardır, 6000 dollardır, hesablayıb 5000 manat əvəzində, 6000 dollar edirdi, həmin ərəfədə, 4800 manat edirdi, dolları 80 manat olan vaxtı. Verib mənə, mən işə başlamışam. Bir 10 gün, 15 gün işləyəndən sonra mənə təsrif edib ki, bir yerdə işləyək şərikinə və mənə 15 min dollarda pul verib gedir Gürcistəndən maşin gətirməyə. Mənim öz Fordum var idi, balacaydı. Deyib ki, get, böyük maşin gətir, bir yerdə işləyək, işi böyəldi. Gelmişəm Gürcistəndən, öz dediyinə kimi, özünün istədiyi kimi Sprinter, Mercedes Sprinter gətirmişəm. 15.500 dollara Gürcistanda almışam. Gətirmişəm, Rastomoşkanın adını eləmişik. Onun adına Texpasportunun öz adını olub, mənə sürməyə davəndis verir, mən işə başlamışam. İşə başlayandan sonra 800 manat da pul qaytardım buna, birinci günlə işləyən günü 800 manat 1000 dollara girdi həmin ərəfədə. Qaytardım buna, sonra dedi ki, yox, mənə vəc eləmir bu pul. Mən belə pul qoymuşam, mən nə orada qazanacaq, mən 1000 manat qoyub 10.000 götürən adamam, mənə bu sərf eləmir, işi də axtı. Maşını əlimdən alıb aparıb Sumqayıt bazarında satmağa qoydu və ondan sonra elə məni təzik altında saxladı. Mənlə deyindi, zəng edir, narahat elədi və mən məcbur oldum öz Fordumu 12.000 dollara aldığım Fordu 8.800 dollara Surosunu satıb 3.000 dollara ona verdim. Elədi 4.000 dollar, qaldım ona 2.000 dollar borcu. Sonra mənim səhhətim pisləşdi, xəstələndim. Həkim nəzarəti altında evdə pastırla uzandım 15-20 gün. O bizə gəlib dəydi, mənə dikirsən pulu elə fikir eləmə, o pulu mən sənə bağışlayıram, lazım deyil. Fikir zəd eləmə, sonra bir şey olar sənə. Sonra mən elə bir ki, gördüm ki, mənim işim burada vəcə gəlmir. Getdim Rusiyaya. Mən 2015-ci ilin dekabr ayında getdim Rusiyaya. Orada işləmək üçün Lənkəndə alınmırdı. Ailəm Lənkəndə qaldı, uşaqlarım məktəbə gedir. Biri 12 yaşında, biri 13 yaşında. Yay tətillərində ailəm yanıma gələrdi. Qışda yenə məktəb başladı. Ailəm ilə qayıdırdı Lənkəndə ki, uşaqlar məktəbə getsin. Sonra 2017-ci ildə mən ailəmlə əlaqə saxlayanda məlum oldu ki, atam bizə gəlir, ailəmin üstünə hücum edir, təzyiqlə yaradır ki, mən Lənkərana gəlim, yoldaşımın pasportunu tutub əlindən alıb, Zagran pasportu ki, mən gedə bilməyim, deyib ki, əgər gəlməsə, mən onu orada tutdura biləcəm, Rusiyada da. Yəni, bu adamın ələ hər yerə çatır, belə çıxır. Mən də məcbur oldum, gəldim, məni tam orucuda, Qura diləsən, Rosuqdasan, göndərdilər Lənkərinə. Lənkərinə məhkəmə binasını apardılar. Orada Turan İsmailov, Davud Ağayev, icra rəisi, Turan İsmailov, onun tabiyyəsində olan icraçı. Mənim başımı anladaraq, mənə izahat aldılar, elə belə yaz, elə yaz, səndə işi yoxdur. Mən də onların dediyi kimi yazdım, inandım, yəni dövlət məmuru kimi inandığımına yazdım. Sonra məni buraxdılar, gəldim evə. Pasportumu da Tural İsmailov dedi, ver, qalsın bizdə, atalında. Mənim zəqran pasportumu da aldılar. Mən gəldim evdə qaldım, iyun ayında, 7-ci ay, ayın 13-ü. Tural təzdən gəlib bizə, mənə də apardı məhkəmə. Nə məsələdir, deyəsə belə bir şeydir. Yenə gələcəksin. Getdim, ondan sonra məhkəmə oldu, mənə 15 sutka həbs oxundu. 15 sutka yatıb çıxandan sonra, ondan sonra mən işimi araşdırıram, görürəm ki,
Vaqif Ağayev, yəni atam 7250 dollar mənim belimə pul yazıb. Güya mənim ona 7250 dollar borcum var. Halbuki mənim ona 2000 dollar borcum olub. O da mənə deyib ki, sən onu bağışlamışam. Maşını gedib satıb, maşını güya ziyana satıb, hansı ki mən o maşını satanda, ondan soruşanda ki, neçəyə satdınız, dedi ki, sənənlə neçəyə satmışam. Sənə çox maraqlıdır. Mənə boynanmadı. Həmin bu sprinteri. Sonra da indi isə məlum olur ki, bu maşını güya ziyanına satıb, ziyanı da vurur mənim ayağımı. İşə şərikməndən başlayıb, ziyanı vurur, polnusu mənim ayağımı. Çağırışla gedmişəm, pirqaz çıxıb, ehtiyata buraxılmışam, mən vətənin lazım olan borcunu yerinə yetirmişəm. Amma vətən vətən məmurlar mənim işimə baxmır. Mən kimə deyim bilmirəm daha. Çox sağ olun.